Məndən tez-tez çox baha olmayan, amma keyfiyyəti yaxşı olan kabab seti soruşurlar. Onlara elə bu video ilə cavab verim. Deməli, caddənin 4 nəfərlik məşhur kabab seti var. Bilənlər bilir, bilməyənlər üçün deyim ki, bu setdə fındıq lahmacunlardan tutmuş salatlara, məzələrə, ayranlara, fri kartof və 7-8 növ kababa qədər hər şeydən var. Ümumiyyətlə bu seti kim düşünübsə, çox peşəkar adamdır. Yəni mümkün deyil də 4 nəfər bu qədər nemətdən doymasın. Kababların dadına söz yox. İndi nə vaxtsa kiminsə nəsə xoşuna gəlməyib bəlkə, amma tam səmimi deyirəm, hamısının dadı yerli yerində idi. Bu setin qiyməti 55 manatdır və məncə çeşid bolluğunu nəzərə alsaq, çox yaxşıdır. Adama heç 14 manat pul düşmür. Ümumiyyətlə açıq danışsaq, bura son illərdə öz stabil keyfiyyətini qoruya bilən azsaylı məkanlardan biridir. Yəqin elə ona görədir ki, sıravisindən məşhuruna bir çoxları buranın daimi müştərisidir. Ailəvi restorandır, spirtli içki verilmir. Zalla yanaşı qarşısında xudmani terrası da var. Əgər dostlarla yaxud ailəvi şəkildə getməyə münasib yer axtarsaz, buranı yadda saxlayın. Caddə Nərimanovda Russell Park Otellə üzbəyüz yerləşir. Göz haqqınızı halal eləyin və bəyənməyi unutmayın. Təşəkkürlər. Dostlar, kanalıma abunə olmağı və bol-bol şərhlər yazmağı unutmayın. İzlədiyinizə görə təşəkkürlər.